Mənim əziz bacım Elnarə xanım indi bu dəqiqə zala daxil olacaq. Elnarəyə bir kəlmə dedim ki, Elnarə, sənin 5000-ə getdiyini bilirəm. 8000-ə də getdiyini bilirəm. Bugün Mirzəvan ağanın toyudur. Ora gəlmək lazımdır. Şamaxı ləhcəsilə dedim ki, qadoyalım. Mən sənə nə deyirəm ki, vaxtın denən gəlim. Və indi bacımız gələcək, yəqin gələndə üzrünü alqışlayacaq. Ha? Gəl bir yerdə gələnləri salamlayaq. Toy təzədən başlayır, əziz qonaqlar. Gəl bir yerdə bu məclisə gələnləri salamlayaq. Sevincini alam ilə bölənləri salamlayaq. Ucalardan uca olan, xocalardan xoca olan, zaman ikən axsaqqal qoca olan ərənləri, oğlanları salamlayaq. Saz qədrini, söz qədrini, oğul qədri, qız qədrini, çörək qədri, duz qədrini bilənləri salamlayaq. Hər gözəli, hər göyçəyi, göy çəməndə gül çiçəyi, axsaqqalı, ağ bir çəyi, görənləri salamlayaq. O tayları, bu tayları, toy dolusu sarayları, vaxtı keçən subayları, bilənləri salamlayaq. Bu məclisə bugün, bugün gələnləri salamlayaq. Maşallah, nə qədər adam var. Allah bərəkət diləsin. Allah mübarək edəsin. Allah bu elə obya şadlı qismət eləsin. Allah rəvaz versin. Gördüyünüz və görəcəyiniz işlər Allah rəvaz olsun. İnşallah yaxşı olar. Mən çəkirəm, gəlmə. Xanı, otur. Mən tələbə yoldaşımdır. Ha, xalqım su qatmır. Mən su qatmır. Do some songs, oh, oh, oh.
oyuncu hoş değil. Şurada dayansam, şur şahnaz ile dindirin beni.
Eğer seygahında alışıp yansam yanan şişler ile söndürün beni. Humayun artırar kederi ahı. Rasta düz devler muğamlar şahı. Biraz da okuyun yetim seygahı. Sonra cenazeye bindirin beni. Zabun laylam olsun şur nevazişim. Maşallah. Hayatı gazarla hele var işim. Değirem biraz da dilkeş yazışım. Sonra da mezara indirin beni. İndirin beni. Ellere kanım şerefle. Bir an müşter yansın. Toy başladı. Eyhut. Beşere zevki sefa musikini. Tanrı vermiş beşere zevki sefa musikini. Meneviyata gida gelbe ziya musikini. Sanki düzmüş ipe salmış nizama. Sesine cazı gelip Davud Aleyhisselam'a. Bu seda verdi biz sanki gida musikini. Tanrı vermiş yaşaran zövk-i sefa musikini. Musiki ahu sesi, nale sesi, vay sesidir. Musiki deniz dalgasıdır, çay sesidir. Musiki anaların çaldığı lay lay sesidir. Bu seda verdi bize sanki gıda musikini. Tanrı vermiş beşere zevk-i sefa musikini. Bir gürültü almış ben sizden. Sağ olun.